Salam bir daha, akşamımız gayet biraz fasileden sonra bizim kanalımızın izleyicilerinden bir balaca menden kabah Erlan Rusya'nda danıştı. Menden bazı fikirlerim var. Azərbaycan dilini sizinle bölüşmek istedim. Aslında benim bölüşmek istediğim buydu ki, bu Salvador Dali var. Səfif Mümse İspan rəssamıdır. Onun əsərləri var. Yani, tanınmış rəssamdır dünyada. Keçmiş, keçən əsrdə yaşamış şəxslərdən biri olub. Onun bir əsəri var. Bu çəkdiyi onun əsəri NATO'nun baş qərargahında saxlanır. Və o əsərdə dünyadır. Dünyanı bir yumurtaya bənzədir. Onun içindən çıxmış bir qadın da əlində uşaq və bir kişi xala var. Orada da o qadın yanında uşaq olan barmağından Abşeronu göstərir. Məni bu həmişə düşündürürdü ki, niyə Abşeron, niyə Azərbaycan, niyə? Biz də bilirik ki, Abşeronda Bakı şəhər yerləşir, Bakıda Azərbaycan, suveren Azərbaycan Respublikasının paytaxtı. Və buna sual verəndə ki, bu şəkilin mənası nədir? Salvador Dali deyir ki, mən bunu bilmirəm. Sözündən belə çıxır, ya yuxu aləmində, ya mənə aləmində, ona bunu bilətdir bilər. İnşallah bu şəkili indi bizim operator qardaşımız da orada yerləşdirəcək. Görəcəksiniz, baxıb, təhlil edə bilərsiniz. Mənim deməyim, burada mövzum oradan başlamağımda hədəf məqsədim deyil. Yəni, Qarabağda gedən bizim döyüşlərlə əlaqədar idi ki, yəni, mən çox düşünürdüm ki, bu biz dünyaya nə verəcək, dünyada nə addım atacaq ki, bu Salvador Dali'yə bu görüntülər olub, yuxu vasitəsi olub, ya belə olub deyə bilmərəm, o deyib ki, yuxuda görmüşəm. Bunun mənasının, mən açıqlamasını istəyirəm, bugünkü hadisələr onu göstərir. Yəni, həqiqətən də 27 il, 28 il keçəndən sonra erməni vandallarının orada qurduğu sədlər və o hərbi istehkanlar ki, qurmuşdular. Onu Azərbaycan zabitləri, Azərbaycan əskərləri, Azərbaycan ordusunun belə çox çevik, qısa bir müddət ərzində, məsələn, bizim yadımıza gəlir, Qarabağ 90-cı illərdə müharibə vaxtından, müharibə iştirakçısı olmasam da o dövrdə Bakıdaydım, izləyirdim məsələləri. Azərbaycan ordusunda bu cür texniki vasitələr olmuyor, olmuyor. Əlində o boyda silah sursaq olmuyor, olmuyor. Bizim Azərbaycan 5 il o erməni təcavüzkarların qarşısında dayandı. Yəni sonuncu səhv etməmsə Qubadlı işğal olunub 93-cü il səhv etməmsə. Yəni 5 ilə bununla bu əraziləri ələ keçirdilər. 5 ilə. Baxmayaraq ki, onların arxasında duranlar var idi, onları silahlandıran var idi. Azərbaycan əskərlərinin əlində silah olmaya olmaya. O 5 il ərzində biz 30 min şəhid vermişik. Yəni 5 il ərzində vuruşa vuruş. Amma qısa bir müddət ərzində mən həqiqətən də doğrudan bizim ordumuz qarşısında baş əyirəm, yəni bizim o zabitlər qarşısında. Düzdür, mən hərbiçi deyiləm, hərbidən hərbi elmim yoxdur. 30 gün, 31 gün ərzində böyük bir ərazini alasam, yəni o vaxt noktayı nəzərdə və 5000-ə yaxın, 5000-dən də çox erməniləri nəf eləyəsən, erməni əsgərləri nəf eləyəsən. Onlar 5 ilə, biz ki 5 il ərzində davamiyyətli olan, yəni bu şəhidlərimiz orada yəni sivil insanlara da hesabı gedir 30 gün ərzində. 30 gün ərzində, deməli belə çıxır ki, biz bu müharibə biraz da çox davam eləsə, 50 minə yaxın ermənilərdən biz nəf eləyəcək. Orada o şəkilə qayıdaq ki, şəkildə o barmağınla Abşeron göstərməkdə buydu ki, hədəf məqsəd ki, yəni Azərbaycan dünya döyüş sistemində bir yenilik gətirəcək. Bunun axır vaxtlardır bugün. NATO'da da söhbətlər danışılır, hətta Rus hərbiçiləri danışılır və Ukrayna və digər hərbi blogerlər də bunu təhlil edirlər, bunu ortalığa qoyurlar. Yəni bu Azərbaycandan bütün bu dünyanın dəyişilməsi, yəni yeni bir geosiyasi vəziyyət dəyişilməsi baş verəcək. Əslində
Bu günleri hatta belə deyirlər, mən də bunu fikirdən razı edim ki, Quranda ayə var, Əbabil quşlarının, yəni fil ili gelir indi, Əbabil quşlarından o qarşı tərəfin məhv olunmasından söhbət gedir. Əbabil quşlar da göydən yanar daşlar atırlar. Bu günləri bizim durumlar o Əbabil quşlarına bənzəyərək onları, erməniləri cəhənnəmə basırıb. Biz keçən dəfə videomuzda bu haqda danışmışdıq. Bir məsələ ilə əlaqədə, yəni bu Azərbaycanla və Türkiyənin belə bizə dəstəkləməsi ilə və Pakistanın bizə dəstəkləməsi ilə çox maraqlı bir hadisə baş verir ki, bununla paralel olaraq Fransada Peyğəmbərimizin ona qarşı həqarətin olunması və bir çeçinin o həqarət eləyən müəllimin cəzalandırılması, bununla belə o Macronun bunu belə götürüb özü üçün islamofobiya yaratması və Macrona Merkel'dən dəstəyin gəlməsi, hətta deyilənə görə deyəsən Yunanistandan da dəstək gəlir. Yunanistanın deyəsən Kipri, yəni Yunan Kipri və deyəsən Aşkinazla gəlib görüşmüşdülər. Hətta Ərəb dövlətlərinin Fransaya dəstək olması, amma əslində Fransa lideri İslam'a qarşı bir həqarət eləmişdi. Pakistanda və Türkiyədə buna qarşı etirazdan başladı. Mən belə görürəm ki, biz yəni o bizim o döyüşün dəyişilməsi ilə əlaqədar, yəni yeni döyüş növünü bizim gətirməyimiz İslamın yəni İslamın həqarət olunmasına qarşı Türkiyəni bu qəbildən Fransa ilə bu günləri çox ziddiyyətlərin əmələ gəlməsində bir analogiya aparıram, yəni bir uyğunluq aparıram, yəni bir paralellik aparıram ki, yəni bu vaxt niyə bu gündəmə gəldi. Əvvəllər də olunan bilərdi, amma məhz bu günlər bizim ermənilər üzərində qələbəmiz və Fransanın ermənilərə dəstəkləməsi. Biz bilirik ki, Almaniyanın da dəstəkləməsi və Almaniyanın bunu destekindən hətta Dağlıq Qarabağ Faşist Partiyasının gəlməsi, Nijrinin heykəlinin qoyulması, bunlar hamısından bir-birinə elə bir ki, əlaqədərdir. Bunlar bir növ dünyanı müsəlman və xristiyan qarşıdılmasına sahara aparmasıdır qərb dünyası. Hətta mən indi mətbuatı izləyirəm, görürəm ki, Türkiyədə Fransa mallarının boykot olunması, amma bu acınacaqlı haldır ki, ərəblərin bu Fransanın bu oyununa qoşulması, yəni türk mallarının boykot olunması ərəblər tərəfindən gedir, çox məyus edici bir məsələdir. Yəni bu O Salvador Dalinin şəklində yenə qayıdıram. Biz yeni dünyanın mənzərəsində yaşayırız. Niyə yeni dünyanın? Çünki keçən dəfə bəlkə danışmışıq, biz demişik, yəni New Age deyilən eralar var. Yəni balıq bürcündə olan era 2012-ci ildə bitdi. Yeni bürc başlayıb, Vadali, yəni Dolça bürcü başlayıb. O dolça bürcünün də yerinə gəlib oturması 21 dekabrda baş verəcək 2020-ci ildə. Dolça bürcünün əlamətlərindən, ən güclü əlamətlərindən bir də budur ki, gizlinlər hamısı aşkara çıxar. Yəni kimlər ki, nəyə ki gizlədirlər? Artıq görsünüz yavaş-yavaş hər şey üzə çıxır. Kimin kim olması, kimin hansı istiqamətdə düşünülməsi. Yəni o balıq bürcündən bu yana, yəni hər şeyin zahir olunması, aşkar olunması. Getdikcə bəlkə də indi batini məsələlər deyəmərəm, amma insanların, dövlətlərin, qurumların o daxili aləmdə gizlətdiyi, ona görə də maya təqviminlər 2012-ci il dünyanın sonu nə mənada, yəni o dünyanın sonudur. Yəni yeni bir dünyanın başlanacağını biz görürük ki, dünyada artıq gizli heç nə qalmayacaq. Hamı öz fikirlərini qoyacaq orada, özünü qoyacaq. Məsəl üçün, həmsədr olan Fransanın Ermənistan açıq şəkildə dəstəkləməsi. Əvvəllər nə idi? Gizli idi. İndi aşkara çıxdı. Almaniyanın həmsinin digər qərb dövlətlərinin dəstəkləməsidir. Məsələn, o günlər çox acınacaqlı haldır ki, Bərdədə baş verən hadisələrlə əlaqədar Birləşmiş Millətlər Təşkilatına insan hüquq haqları cəmiyyətinə sual verirlər. Sualdan qaçırlar deyir, bu sualı siz bunu silə ünvanlayın. Yəni bunlar insan haqlarından iri-iri danışan dünya belə deyək, qurumları bu günləri Bərdədə baş verən o
terrora qarşı, sivil insanlar ölməsinə qarşı heç bir səsin çıxmır. Niyə? Çünki bugün onların o içində, yəni onların o insan haqları və onların demokratiya, onların gətirdiyi liberal dəyərlərin hamısının yəni bir riya olduğu, yəni kişiyüzlük olduğu, onun arxasında başqa fikirlər, başqa planların olması göstərir. Yəni onların kimliyi ortada. Çox maraqlıdır ki, mən çox sevinirəm ki, həmişə deyirdim mən elə, dostlarıma da deyirdim ki, kaş deyirdim bu Qarabağ məsələsi sülhlə yox, hərbindən həll olunaydı və Azərbaycan əsgəri Xankəndinə silahla girərdi. Bizim arzularımız yerinə yetdi, yəni artıq bu gizlin olan məsələ Azərbaycanda da aşkara çıxır. Yəni Azərbaycan da o öz fikirlərini, o potensialını, biz deyək ki, belə deyək ki, bayaq kimlikdən danışdıq, milli kimliyimiz ortalığı. Artıq biz, bütün dünya bizim milli kimi. Biz məsələn, musiqidə irəlidə idik, bütün musiqi məsələlərində, idman məsələlərində irəlidə gedirdik, tibdə geri qalmadık, bütün sahələrdə, yəni sayımızın Respublikanın əhalisi 10 milyon olmalı baxmayaraq, başqa dövlətlərdə bizim tələbələrin səsi yüksəkdir, bunlardan gəlirdi, oxuyanlarımız, elmi, məşğulun. Bir qalmışdı hərb məsələsin ki, o hərbi məsələsin olsun. O da bu günləri qoydu. Deməli, bizim ordumuz bu günləri Azərbaycan kimliyini ortaya gətirir. Deməli, o Salvador Dalinin şəklindən belə çıxır ki, kimliyin ortalığa qoyulması Azərbaycandan başlayacaq. Türkiyədə öz kimliyini başlayıb ortalığa qoymaq və bəzi dövlətlər öz kimliklərini ortalığa qoyacaq, bəzi xalqlar öz kimliklərini ortalığa qoyacaq və dünyada yəni identifikasiya, yəni özünküləşdirmə gedəcək ki, kimin kim olduğu artıq aşkar olacaq. Gizlində olanlar aşkar olacaq. Məndən bu qədər.